Jetor X70 avtomobili. Babək prospektində satışdadır. Sayı məhduddur və 2000 manat endirimlə 37.800 manata bu avtomobili əldə edə bilərsiniz. Gördüyünüz kimi 7 illik avtomobildir. 148 at gücünə malikdir. 1.5 mühərrik gücü var və 92 oktanlı benzinlə işləyir. Demək olar ki 100 kilometrə 7.5 litr benzin sərfiyyatı var və bu avtomobillərin həm də zamanəti üzərindədir. Servis xidməti də məhz bu ünvanda göstərilir. Jetor X70 avtomobili 150 min kilometr və ya 6 il zamanətlə satışdadır. Jetor, gələcəyə səyahət.